Salam, hər vaxtınız xeyirli olsun, sayıqdəyər 14 TV televiziyasının izləyiciləri. Hər birinizi xoş gördük. 14 TV-nin efirində Misra verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bəli, bu günlər İslam aləmində çox əzəmətli günlərdən sayılan Qurban Bayramı günləridir və bu müqəddəs bayram münasibəti ilə bütün müsəlmanları ürəkdən təbrik edirik. Bayramınız mübarək olsun. Və bu bayram günündə də əlbəttə studiyamızda xüsusi qonaqlarımız var. Mən zaman itirmədən əziz qonaqlarımızı sizə təqdim etmək istəyirəm. İlk qonağım şair, tədqiqatçı, yazar Araz əfəndi. Araz bəy, xoş gördük. Xoş gördük. Çox sağ olun dəvət üçün. Təşəkkür edirəm. Var olun ki, bu mübarək günlərdə gəlişinizlə studiyamızı zinətləndirdiniz. İnşallah verilişimizin bu bizə ayrılan vaxt ərzində sizin gözəl söhbətlərinizi, şeirlərinizi dinləyib sevinəcəyik, şad olacağıq, zövq alacağıq ən əsası, var olasınız. Və növbəti qonağım Əhl-i-Beyt məddahı Roza xan, Tohid Mövsüm. Tohid bəy, siz də xoş gördük. Sağ olun müəllim, Allah razı olsun. İlk öncədən ekran qarşında əyləşən tamaşaçılara salamlayıram. Allah sizdən razı olsun. Biz də inşallah əlimizdən gələn xidmətlərini eləyəcəyik inşallah. İnşallah. Yeri gəlmişkən hər ikinizin də bayramı mübarək olsun. Allah verilən ehsanları, kəsilən qurbanları öz dərgahında ali dərəcədə qəbul eləsin. Minnətdarlığımı bildirirəm. Elə mövzumuz da Qurban bayramı. Ümumiyyətlə, klassik ədəbiyyatımızda Qurban bayramı Eid-i Əzha deyə keçir. Xalqımız yüzilliklərdir ki, Qurban bayramını qeyd edir. Bu bayramın əməllərindən biri də qurban kəsmək və Allah yolunda ehsan etməkdir. Təbii ki, maddi durumu əlverişli olan insanlar qurban kəsərək ehtiyaclı insanlara paylayır. Bu əməl insanlar arasında sosial bərabərliyin formalaşması üçün İslam dininin ən təqdirə layiq əməllərindən biridir. Ümumiyyətlə, sizə görə Qurban bayramı nə deməkdir və fəlsəfəsi nədən ibarətdir? Suala görə çox təşəkkür edirəm. Sizin bu suala mən istəyirəm iki müstəvidə cavab verim. Birinci müstəvidə üzümü buradan tutub Naxçıvan Muxtar Respublikasının Şərur şəhərinin tərkibində yerləşən İbadullah adına tam orta məktəbin direktoru, ali təhsilli atam Qurban müəllimə buradan sevgi dolu salamlarımı çatdırıram. Bunu sizə bildirməmişdim, ancaq bəli, doğru eşitdiniz, Qurban müəllim. Mənim atam Qurban bayramı ərəfəsində dünyaya göz açdığı üçün babam onun adını məhz Qurban qoymuşdur. Bu verilişin də bu mövzuya sirayət eləməyi mənim üçün mistikdir və maraqlı təsadüf elədi. Allah valideynlərimizi qorusun, dünyadan köçən valideynlərini də rəhmət eləsin. Biz də salamlayırıq və bayramını təbrik edirik. Çox sağ olun. İkinci müstəvidə bu Qurban bayramı fəlsəfəsi dediyiniz kimi o qədər dərin mövzudur ki, müşahidə edəndə ruhanilərimiz, adətən alimlərimiz adətən bu mövzunun tən ortasından çıxış edir. Yəni ki, sizin əslində sualınız məhz bu məsələni köklü olaraq izah verməyə sövq elədi məni. Və Axundumuzun təbiri ilə xronoloji ardıcıllıqla icazə versəz, bilib, öyrəndiyim, tədqiqat elədiyim qədər mövzunu izah edib, axırda sonda o mövzunu rədifə bağlamağa çalışacağam. Bu Qurban bayramı fəlsəfəsi bir qədər qəza-ı qədər və ilahi prinsipin daxilində olan bir məqamdır. Hansı ki, bu qəza-ı qədər bu məsələni biraz da açsaq, ilkin günaha düşmədən sonra bəşəriyyətin xilası üçün, bəşəriyyətin şeytan şəcərəsindən çıxması üçün İslam nəzəri ilə insanlığın daim Allah qarşısında ödədiyi bir kəffarədir və bir kəffarə növüdür bu. Və bu, baxsaq, İbrani dinlər başda olmaqla bütün dinlərdə var. Hətta xristianlıqda bunun başqa cür növü var, hinduizmdə bunun başqa cür növü var, hətta krişnaist məzhəblərdə belə bunun ritualları var. Sadəcə bunun ənənəvi olaraq təqdimatı olunur. Sadəcə bunun mahiyyəti mənim müşahidə elədiyim qədər çox açılmamış bir mövzudur. Bu qəza-ı qədər məsələsi belədir ki, ilkin günaha düşmədən sonra hansı ki Adəm
e, qadağan olunmuş meyvəni yeyərək günaha düşdü və o günahdan sonra fikir verirsinizsə, Adəm peyğəmbərin övladının biri Habil özünü, yəni Allahı bir növ təmsil elədi. Digər övladı Qabil və o da şeytanı bir növ rəmzi olaraq təbliğ elədi. Buna xristianlıqda, İncildə alma deyilir, ancaq Quranda qadağan olunmuş meyvə deyə qeyd olunur. Bunun tam dəqiq açması bildiyim qədər hədislərdə bizə gəlib. Əli əleyhissalam buğda çörəyi yemirmiş, məhz bu məsələ ilə bağlı. Buğda da məlumdur ki, bir toxum növüdür və bunun daha da mistikasına getmək biraz mübahisəlidir mənə elə gəlir bu verilişin formatı üçün. Sadəcə mövzunu elə istəyirəm saxlayım, bu Qurban Bayramı fəlsəfəsinin mahiyyəti və tarix boyu insanlıq bir kəffarə ödəyib. Baxın, Nuh Peyğəmbər 200 il dağın başında gəmi inşa eləyib, ondan sonra Musa Peyğəmbər Fironla vuruşub, o cümlədən bu qurbanın rəmzi olaraq İbrahim Peyğəmbərimiz öz övladını qurban verməyə cəhd eləyib və bunu biraz da araşdırsaq, elə Yusif Peyğəmbərin quyuda əsarət qalması ilə sonra gedib Misir zindanlarında yaşayıb, sonra Misir sultanına çevrilməsi sadəcə bir səbəb deyil. Yəni, bunu əslində dərin araşdırmasını görsək, görərik ki, insanlıq, xüsusən Peyğəmbərlərimiz ilkin günahın tarix boyu kəffarəsini ödəyərək insanlığı Allah qarşısında islah olunmaq üçün bir zəmin yaratmağa çalışıb. Bu hansı ki, bunun son belə deyim, şəcərəsi də 72 qurbanla sonlandı. Fikir verirsinizsə, hamısının da adı qurban deyə qeyd olunur. Yəni ki, sırf sadəcə həlak və yaxud təsadüf deyə qeyd olunmur. Yəni ki, bunu xronoloji ardıcıllıqla belə deyim, təhlil edəndə həm İslami nəzərlə də, həm tarix nəzəri ilə də puzzlelar elə üst-üstə oturur ki, burada əlavə bir şey axtarmağa lüzum qalmır. Nəbatinin bir beyti yadına düşür, Fəxriyyəsindən deyir, etmişəm suzənimi riştəyi Məryəmdən dur, yəni uzaq, minmişəm tövsəni gərdunə məsihaya. Düzdür, Nəbati kimi nəhəng bir ariflərin bu beyti deməyi ələxsus bu fəxriyyə olduğu üçün biz başa düşürük burada nələrdən deyilir və bunu izlədikdə görürük ki, hətta yəni İsa peyğəmbər, Məhəmməd peyğəmbərdən öncə də İsa peyğəmbər bu missiyanı tamamlamaq üçün daim yəni bəşəriyyət kəffarə ödəyib Allaha. Yəni Allahın ən böyük əsəridir insan. Yəni təsəvvür edin, bir rəssam bir əsər yaradır. O da insan olur. Yəni insanlıq yaradıcının, yəni uca Allahın bir şahesəridir. Yəni ki, Füzuli bu mənada deyir, mənə naməndi bir divanə surət bağlamaz güya, qələm sındırdı təfsirin çəkəndən sonra nəqqaşım. Düzdür, Füzuli burada eşqdə iddia edir, ancaq məzmun olaraq eyni baba sirayət edir ki, yəni ki, məni nəqş eləyən rəssam, nəqqaş, mənim rəsmimi çəkəndən sonra qələmini qırıb atdı. Yəni, qələmin qırılmağı da nəqqaşın, yəni rəssamın ən ali əsərinin yaranmasına işarədir. Yəni, bu mənada uca Allah yaratdığı öz əsərə, öz şuur nəzərindən faili muxtarlıq verir. İstəyirsən düzgün yaşa, istəyirsən yanlış yaşa, səhv elə, günah elə. Yəni, mən bu dəqiqə bir günah eləsəm və burada durub Allahdan kömək istəməyimə ixtiyar yoxdur. Çünki mənim şuurum var. Və insanlıq da ilkin başlanğıcda günaha düşdüyü üçün uca Allah öz yaratdığı prinsipə müdaxilə eləsə, bu bir növ ədalətsiz Allahdır. Məhz Allah Taala bacar insanların belə insanların düşdüyü tənəzzüldən çıxması üçün daim zəminlər yaratmağına şərait və peyğəmbərlər göndərərək şərait yaratmağa çalışıb. Bu bir qədər yenə deyim, rasional məntiqlə mübahisəli məsələdir. Sadəcə tövhidi, ələxsus İslam dinindən məxsus dostlarımız, Əhl-i Beyt
şairləri və əhl-i beytlə, yəni ümumi bunu çərçivələndirmək istəmirəm. Ümumi müsəlmanlar bunun belə olduğunu çox gözəl bilirlər. Yəni ki, baxsaq görərik ki, burada yəni həqiqətən insanlıq tarix boyu bir kəffarə ödəməyə çalışıb və bunun da bir mənada adı qurban bayramıdır və yaxud qurban vermədir. Yəni bu hətta şifahi nəzərlərə də çevrilib. Məsəl üçün Namik Şəfahi deyib, ay sənə qurban olum, ruzi qiyamətdir məgər. Yəni baxırıq ki, bizim də dilimizdə bu qurban bayramı biraz məcazi mənada, biraz da həqiqi mənada öz belə deyim, yerini tam oturmuyor. Amma əslində əsl mahiyyəti insanlığın tarix boyu Allah qarşısında ödədiyi kəffarələrə sirayət edir. Təşəkkür edirəm, var olasınız. Gözəl bilgilərə görə minnətdarlığımı bilirəm. Həqiqətən də çox belə böyük zövqlə dinlədik. Əlbəttə ki, mövzumuz ətrafında söhbətlərimiz davam edəcək. Amma bu anda istəyirəm inşallah sizin də bu mübarək gündə hədiyyəniz şeir olar, qəzəl olar. Buyurun inşallah dinləyək sizi. Haralardasan, gəl artıq, görüşək bərabər axşam. Neçə qəlbə həmdəm oldun bu səhər və digər axşam. Nə qədər zaman da keçsə, yenə şövq ilə hər axşam səni mən dualarımla edirəm ziyarət ey can. Mən özüm də bilmirəm tam nəyi sən güman edirsən, pisi yaxşı yaxşınınsa işini yaman edirsən. Gəh etibar edirsən, gəh imtihan edirsən, ürək ilə etmək olmaz bu qədər zərafət ey can. Yenə sovrulur dualar sənə sarı hissə-hissə, doğulan zaman gömüldü neçə arzu körpə-körpə, kökü Adəm ilə gəlmiş bu qədər xəlaiq içrə, sənə kimlər etməyib de bir ömür xəyanət ey can. Daha başqa-başqa niyyət edilir hər an nümayiş, öz həqiqətində etmiş hamı bir gümanla saziş, hərə nisbi bir inanca belə eyləyir sitayiş, səni təhrif eyləyiblər daha adət ey can. Bəqərə hesab olundun, həmi xaç ya piri bir dağ, gəhi mahı sən deyildin, gəhi şəms o cismi topraq. Əbədi dəyişməz oldun neçə əsrlərlə ancaq kimə bütləşən daş oldun, kiminə təbiyyət ey can. Yəni bu mərizi nəfsə belə biz vurulmuşuq ki, ya ki ölmüşük, sağıq ya nəyə çağırmıq olmuşuq ki, daha tabımız da yoxdur, o qədər yorulmuşuq ki, bilə bilmirik nədirsə, ya nədir həqiqət ey can. Savabım da sən eydən, günahım da sən eynən, bugünüm də sən eynən, sabahım da sən eynən, səbəbim, nəticəm illa rifahım da sən eynən, səni səndən özcə eylim kimə mən şikayət ey can. Belə. Təşəkkür edirəm Araz bəy. Allah qələminizə bərəkət versin. Allah bu yolda sizi daim müvəffəq eləsin. Uğurlarınız bol olsun inşallah. Həqiqətən də sizin kimi gənclərin timsalında ümumiyyətlə misal çəksək, yəni siz və digər bizim gənc şairlərimiz var ki, hansı ki, klassik ədəbiyyatımızın nümayəndələri, görkəmli nümayəndələri bizim yəni böyük şairlərimizin yolunu davam elətdirirlər. Xüsusilə də indiki dövrdə bu çox təqdirə layiq bir haldır və siz də bir örnək təşkil edirsiniz digər gənc şairlərimiz üçün, hansılar ki, onlar da sizdən nümunə götürüb bu yolu davam etdirmək arzusundadırlar. Qurban bayramından danışdıq. Ümumiyyətlə, qurban sözünü araşdırsaq, yəni yaxınlaşmaq mənasını ifadə edir, yəni Allaha yaxınlaşmaq. Həyatda insan hansısa bir nəticə əldə etmək üçün fədakarlıq eləməlidir. Yəni, Qurban bayramında bir fədakarlığın simvolu hesab oluna bilər. Məsələn, loru dildə desək, nəyisə qurban verməlisən ki, yəni o istədiyin nəticəni qazanasan. Klassik ədəbiyyatda da biz dəfələrlə bunun şahidi oluruq. Bizim böyük şairlərimizin şeirlərində, qəzəllərində
olan beytləri oxuduğumuz zaman biz bunun şahidi oluruq. Aşiq, məşuq arasında olan bir fədakarlıq, məşuq öz fədakarlığını göstərməlidir ki, aşiqin sevgisini, rəğbətini qazana bilsin. Sizcə, yəni bu kontekstdə hansı fikirlər əlavə eləmək olar? Bu kontekstdə mən bir çox fikirləri əlavə eləmək olar. Baxın, 300 münasibət növü var. Bu 3 münasibət növündən biri uğursuzdur. Biri bir insanla, yəni hətta sevgini belə bura əlavə eləmək olar ki, onunla arada olan bağlılıqda müəyyən bir səbəb olur. Bu istər qohumluq əlaqəsi olsun, bu istər dostluq əlaqəsi olsun, bu istər yoldaşlıq əlaqəsi olsun. Burada bir təmənna var. Burada bir təmənna var və yaxud bir məcburiyyət var. Yəni bu iki məqamdan biri var. Yəni hansı ki, bu münasibət köklü olmasa da bu münasibəti müvəqqəti olaraq davam etdirməyə kifayət edir. İkinci növbədə uğursuz münasibət var. Yəni ki, bəzi münasibətlər var ki, bir insana istər sevgi kontekstində, istər dostluq kontekstində, istər elə inanc, əqidəvi kontekstdə, yəni yaxınlaşmaq istəyirsən, nə ruhi olaraq çəkə bilmirsən onu özünə, nə də ki, fiziki olaraq yəni cəzb eləmir. Yəni bir səbəb tapıb sevə bilmirsən. Bu uğursuz bir münasibətdir. Sizin dediyiniz daha çox üçüncü təmənnasız bəzi münasibətlər, bəzi sevgilər var ki, yəni ki, bu birbaşa yəni əks cinsindən olan sevgidən getmir. Buna ilahi sevgini də əlavə eləmək olar, buna valideyn-övlad münasibətini də əlavə eləmək olar. Hansı ki, burada bir təmənna olmur. Yəni ki, burada olan birində insani eşq olur, birində ilahi eşq olur. Hansı ki, sən yaxşı görsənmirsən, yaxşı olursan, sevdiyini göstərmirsən, həqiqətən sevirsən. Yəni bir insanı, bir yaradıcı varlığı sevmək sadəcə onu sevirmiş kimi görsənmək, həqiqətən onu sevmək. Yəni ki, bəzi sözlər var ki, söz qurtarır eşqin dəlilik mərtəbəsində. Bəzi hisslər var ki, onu heç yəni qrammatik olaraq izah da eləmək olunur. Yəni ki, bu mənada sizin dediyiniz kontekstə bunu da əlavə eləmək olar ki, yəni nəyisə fəda eləmək təmənnasız, yəni sevərək, təmənnasız sevərək ömrünü, zamanını, yəni yeməyi və yaxud hər nəyisə fəda eləmək. Yəni ki, məhz bu mənada yəni şərt məcbur deyil ilin hər dəfə bir ayını gözləyək, yəni ki, bunu ritual olaraq qeyd edək. Yəni ki, bir insana zamanını belə ayırırsansa, bu da bir mənada ona zamanını qurban verirsən. Ancaq bunu o səndən istəmir, bunu sənin özün istədiyin üçün ona fəda edirsən. Yəni kamil insanın ruhundan gələn belə deyim, eşq və yaxud sevgi bu mənada təcəssüm olunur. Təşəkkür edirəm Araz bəy, Allah razı olsun. Minnətdarlığımı bildirirəm və bizim bugünkü verilişimizin səsli, avazlı, gözəl avazlı qonaqlarından biri də Tohid Mövsüm qardaşımdır. Tohid bəy, Allah sizi qorusun, Allah səsinizə bərəkət versin. Bir neçə maşallah olsun, yəni ifalarınız sevilir insanlar tərəfindən, bəyənilir, dinlənilir. Ümumiyyətlə, belə deyək də, Tohid Mövsüm olaraq necə oldu ki, yəni Əhl-i-Beyt məddahı olmağa qərar verdiniz? Bir də xoş gördük sizləri. İlk öncədən belə başlayaq bizim mövzumuzu. Bismillahirrahmanirrahim. Allahumma entər Rabbu və entə Allahu və entər Rahmanu və entər Rahimu və istəyin qaladu bi fəhbisu ənni. Amin inşallah. Maşallah. Allah şəhidlərimizi rəhmət eləsin. İlahi amin. Allah əsgər bağlarımızı qorusun inşallah. Amin. Allah vətənimizi, xalqımızı, dövlətimizi, millətimizi qorusun inşallah. Həmişə sünəmləmanlıq olsun, mehribançılıq olsun. Allah xəstələrə şəfa versin. Övladı olmayanlara Allah övlad eləsin. Həmişə biz Allah Taala mənə nə cür yəni belə niyyət tutmuşam. Tədbirlərdə, məclislərdə xoş günlər olsun inşallah. Həmişə mən bu üç duanı edirəm. Allah nəsib eləyib
İstəyirəm ki, o duanı burada eləymiş duanı. Allah bizi ağ valideyn qərar verməsin. Amin. Allah bizi təkəbbürdən uzaq eləsin və Allah bizim axırımızı xeyirləsin inşallah. Gözəl. Qaldı Şəvval Acan, sizin sualınıza Tohid mövsüm kimdir? Mən Masallı rayonun Böyükkaratan kəndindən. Düzdür, Azərbaycan hər bir diyarı mənə əzizdir. Bəli, bəli. Hamısı mənim üçün eynidir. Amma Düz. doğulduğum yeri Masallı rayonun Böyükkaratan kəndi. Mənim üstümə salamlarımı çatdırıram. Mənim üstümdə qədər əmək olanlar, müəllimlər, ziyalılar, ümumiyyətlə hamı, hər bir insanlar, təşəkkür edirəm onlara. Qaldı sizin sualınızı indi mən sizə hansı, yəni belə deyək də, dərəcədə, yəni cavab, yəni vermək istəyərdim. Yəni siz nə cür istəyirsiniz ki, nə cür cavab verim? Ona Sizə xoşdur. Qısaca olaraq bizim üçün xoş. Qısaca olaraq mən 1983-cü ildə 23 fevral anadan olmuşam. Düzdür, biraz geniş şəkildə də olar. İndi Qurban bayramı ilə əlaqədar bir tamaşaçıların üzündə sevinc də yaratmaq daha yaxşıdır. Mənim bu çatmağım. Mən 5 yaşımda Allah cəmiyyətlə rəhmət eləsin. Atama çox təşəkkür edirəm. Allah ruhunu şad eləsin cəm valideynlərin. Həm də mənim ustadım olub, ruhani adamdır, mühəmmi aydan anlamışam. Elə 5 yaşımda Quranı öyrənmişdim. Maşallah. Orada müəyyən hadisələr oldu. Yəni xoş əhval-ruhiyyəli hadisələr də oraya mövzə girmirəm. Təzvidi oxumamışdım. 8 yaşımda təzvidi oxudum. Ondan sonra da 12-13 yaşında Risala müəyyən şəri hökmləri, yəni Risalanın da müəyyən məsələlərdən yəni dərs almışıq. Qaldı Tohid mövsüm elə əzəldən bizim o yaş dövründə ki var idi ki, bizdə o vaxtı düzdür, o çəkilişlər, müəyyən məsələn rayonlara, bölgələrə bizim dövrümüzdə yox idi. İndi Allah can sağlıq versin də əzizlərimiz üçün 90-dan bu yana olan təvəllüdlər 2000-dən sonra çəkilişlər olub deyə biliblər. Yəni o vaxtları təkə qoyurdular, İmam Hüseyn təziyyəsi qoyurdular. Biz yəni roza da demişik. Sizin sualınıza gəlirəm həmin yerə. Tohid mövsüm kimi tanınmaq. Allah yenə deyirəm, şəhidləyə rəhmət eləsin. Bir qısa uzun da olsa onu qeyd eləyək, valideynin maqamından danışmaq istəyirəm. Hamıya nəsihət edirəm. Məsləhət bir vacibdir. Bütün yəni gənclərə, cavan övənlərə valideyn sözünə qulaq assınlar. Düzdür, deyirlər bu Tohid nə eləyib ki, xeyr, elə bir şey eləməmişəm. Sadəcə olaraq bir dəfə valideynə qulaq asmadığım üçün mən 20 il geridə qaldım. Bu Allah mənə bir şillə vurdu. Allah mənə demişdi ki, düzdür, səni qabağa verəcəm, amma mərəmi qaylalı olurdu, oxuyurduq məscidlərdə. Mən deyirdim, belə sizdən oxumaq dedim, mənim balam, mən dedim ki, pul götürməyim, belə maddiyyət belə də, indi belə pis də səslənməsin. Sözümün yəni hədəfi var. Atam deyir ki, oğul, pul götürmə, sənə kim deyir pul götür, amma oxu. Mən elə bir çəkinirdim. Və həmin o çəkdiyimə görə 20-25 il mən geridə qaldım. Bir yay vaxtları idi. Allah şəhidlərə rəhmət eləsin. Atamın dəftərini götürmüşdüm, köhnə mərsiyələrindən məşq edirdim. Yəni bir demək riyakarlıq olmasın, bir bəstəkar kimi gördüm, köhnə mərsiyələri orada baxırdım. Orada dəftərdə gördüm şəhid balam mərsiyəsini gördüm. Elə orada onu bəstələdim, oxudum. Bir dənə orada nəqarat ki var, Cavan Balamay, Xanım Zəhra haqqında orada sözlər var. Nəqarat əlavə eləmişəm. O mərsiyə özü də ki məndən yaşda böyükdür. O mərsiyəni oxudum, Allah şahiddir ki, heç niyyətimdə olmayıb belə bir şey geniş şəkildə. Parçaha paylaşmışdım. Gördüm ki, bu yəni paylaşıldı, tanıtdı, yəni məni Azərbaycan Respublikada, qıran ölkələrdə, yəni alən deyirəm, Allah şəhidlərin ruhunu şadlasın, əzizlərinə sabır versin. Allah hərəni bir vasitə ilə, yəni meydana çıxardıq, qabağa çıxardıq. İndi yenə deyirəm, şadlıq olsun, Allah əzizlərinə sabır versin. O gündən yəni Tohid mövsüm kimi tanınır. Təşəkkür edirəm Tohid bəy. Allah bu yaradıcılığınızda Allah sizə daha da müvəffəqiyyətlər nəsib etsin inşallah. Əlbəttə ki, bu bayram günündə gözəl bir ifa ilə bizi izləyən dəyərli izləyicilərimizi ifanızla təbrik edəsiniz, sevindirəsiniz. Buyurun inşallah. İnşallah olar. Mən də elə bir kupletlə olsa, elə bu Qurban bayramıyla əlaqədar olaraq bütün xalqımızı, millətimizi təbrik edirik, həmişə xoş günlər arzu edirik.
Ya Allah. Bu aziz xalqıma ilahi yar olsun. Bu aziz xalqıma ilahi yar olsun. Düşmənlər xar olub ahuzar olsun. Qəlbimiz hər zaman sevinclə dolsun. Qurban bayramınız mübarək olsun. Bu aziz xalqıma ilahi yar olsun. Düşmənlər xar olub ahuzar olsun. Şəhidlərimizin ruhu şad olsun. Qazilər mərizlərə Allah yar olsun. Qəlbimiz hər zaman sevinclə dolsun. Bu əziz bayramınız mübarək olsun. Bu əziz bayramınız mübarək olsun. Dəyərli izləyicilərimizə bir ifa təqdim edim, elə canlı. Əlbəttə ki, yanma. Bu günlər bildiyiniz kimi, yəni həcc ərəfələri günləridir. Yəni qurban kəsmək həccin rituallarından biri də qurban kəsmək mərasimidir və yeri gəlmişkən bütün o ziyarətdə olan həcc ayinlərini yetirən dəyərli müsəlmanlarımızın, xüsusilə həm yerlərimizin də bayramları mübarək olsun. Allah qəlbində arzusu olan hər bir kəsə nəsib eləsin inşallah. Həcc ziyarətini. Həcciz qəbul həcilər, Kəbə ziyarət etdiniz. Həcciniz qəbul həcilər, Mədinəyə getdiniz. Həcciniz qəbul həcilər, Məkkə ziyarət etdiniz. Həcciniz qəbul həcilər, Mədinəyə getdiniz. Mübarəkdir qurbanınız, qəbul olsun ihsanınız. Mübarəkdir qurbanınız, qəbul olsun ihsanınız. Kamil olsun imanınız, bizim nurlu həcilər. Kamil olsun imanınız, bizim nurlu həcilər. Həcciniz qəbul həcilər, Məkkə ziyarət etdiniz. Həcciniz qəbul həcilər, Məkkə ziyarət etdiniz. Həcciniz qəbul həcilər, Mədinəyə getdiniz. Həcciniz qəbul həcilər, Mədinəyə getdiniz. Təşəkkür edirəm Tohid bəy. Allah səsinizə bərəkət versin. Mən də elə yəni bir şövq tapdım özümdə. Bu bayram günündə bir ifa səsləndirdim dəyərli izləyicilərimizi. Bir daha təbrik elədim inşallah. Və keçid alıram yenidən bizim verilişimizin qiymətli qonağı olan Araz bəyə. Araz bəy, klassik ədəbiyyatda ümumiyyətlə Qurban bayramına aid hansı formada işarələr var idi? Və yaxud qeyd elədiyi Eid-i Əsha deyə keçir və yaxud qurban olun siz toxunduğunuz məsələyə. Mümkünsə bir neçə beytlərlə, yəni bu barədə statlar gətirərdiniz beytlərdən və izləyicilərimizə təqdim edərdiniz. Buyurun. Çox gözəl bir məqama toxundunuz. Mövlana Füzuli deyir ki, ildə bir qurban kəsərlər xəlqi aləm eyd üçün, dəm-bədəm saat və saat mən sənin qurbanına. Eyd məlumdur, yəni bayramdır. Yəni eyni mənada Mirzə Ələkbər Sabir də deyir ki, Eyd-i Əshada qoyun kəsmə, qoyun qurbanı, aşiq-i zar kimi kəsməyə qurbanım var. Baxırsan ki, Mirzə Ələkbər Sabir mövzu tamam başqadır, amma eyni babda yanaşıb. Elə Əbülqasım Razi də Eyd-i Əshadı ki, yarı özümə ram elədim, xəlqi bir eyd elədim, mən iki bayram elədim.
Mümkün olsa izah da eləyərdiniz onları. Eyd-i Əzhada ki, bu biraz bağlı müşkül beytdir. Hı hı. Eyd-i Əzhada ki, yarı özümə ram elədim. Bu anlaşıldığı qədər İrfani tərəfi var da. İrfani çox tərəfi böyük var. ehtimal. Yəni yar deyərkən Hı hı. nəzərində tutduğu məlumdur ki, əslində öz əksini, yəni yarındakı öz əksini bir növ nəzərdə tutur. Ancaq bunu iddia eləmək olmaz. Yəni mən belə başa düşürəm. Çünki bunun bir mənası belədir. İkinci mənası o müəlliflə Allahın arasında olan Təbii ki, məsələdir ki, təbii ki. biz onu belə deyim də haqqına girə bilməliyik. Təbii ki, Racinin də həyatını araşdıranda görürük ki, həqiqətən təqvalı bir şair olduğu üçün, yəni ki, bunu İrfan nəzəri ilə belə deyim, şərh versə bu biraz daha geniş vaxt aparar və bir qədər mövzunun kontentindən də çıxar bilər. Yəni dolayısı yolla yarında olan öz əksini bir növ, yəni və bunu iki bayram kimi qeyd elədiyini bildirir. Bəli, və xalq bunu xalq bir bayram elədikdə mən iki bayram elədim. Elə bayaqdan bir neçə dəfə özünə istinad elədiyimiz üçün elə Axund Azər də deyir ki, Eyd-i Əzha ildə bir kəs zibh olur Qurban Vəli, dəm-bədəm, saət-bə-saət mən sənin qurbanınam. Yəni ki, baxırıq ki, yəni bu Qurban bayramı məsələsi o qədər belə deyim incə və zərif mövzudur ki, yəni ki, heç bir klassik Füzulidən, yəni Axund Azərə kimi heç bir şair bu mövzuda yəni istisna olmayıb. Yəni araşdırsaq Seyyid Əzimdə də var bu məsələlər və digər Vahiddə də var və üzü bu günümüzə qədər İlqar Fəhmi, Arif Buzonalı, mən istəmirəm daha çox ad sadalayım. Yəni araşdırsaq görərik ki, xalqımızın yəni ki, belə deyim, köklü olaraq yəni dəyərlərindən biridir Qurban ki, hansı ki burada yəni ki səxavət məfhumunu insanlara bir növ aşılayıb və insanları bir mənada da yəni yoxsul insanlara yardım etməyə səsləyir. Doğrudan da Qurban Bayramının bir çox sosial mesajları var. Əlbəttə ki, yəni biz vaxtımız azdır deyə ona görə bir çox məsələlərə toxuna bilmirik, amma çox gözəl vurğuladınız. İnsanlar özləri təfəkkür eləsə, diqqət eləsə, araşdırsa, bu mesajların nələrdən ibarət olduğunu özləri də tapa bilərlər, şahid ola bilərlər. Onsuz da gec-tez yəni bütün insanlar, yəni istəsə də, istəməsə də heç olmasa ömründə bircə dəfə qurban verir, hansı ki sonda öz canını qurban verir. Can bir əmanətdir ki, insan onu sonda öz cananına, yəni ki, Füzuli bu mənadadır, canı canan diləmək, verməmək olmaz, nə niza eyləyəlim, o nə sənindir mən. Can bir növ Axundun təbiicə cənnət quşudur ki, yəni sonunda onu o canana qurban verir. Qurban verirsən. Yəni ki, hər bir insan əqidəsindən asılı olmayaraq, mahiyyət etibarı ilə ömründə heç olmasa bir dəfə qurban verir. Yəni ki, ən zəif ehtimalda və ən əziz olan bir şey, ən qiymətli olan bir şeyi qurban verir. Hansı ki, insan yəni canına görə hətta malını, dövlətini, hər bir şeyini fəda elə ki, canına bir şey olmasın. Təşəkkür edirəm, var olasınız. Elə bu məqamda da yenidən istəyirəm siz gözəl bir şeir səsləndirəsiniz. Buyurun. Şeirə başlamamışdan qabaq bir məqamı qeyd eləmək istəyirəm. Adətən mənim ətrafımda fitrətində həqiqi şairliyi olan gənc ədiblər var. Adətən çalışıram onların adlarını qeyd edeyim. Sadəcə bu biraz aşırı standartlaşdığı üçün və bu bizim bu verilişin formatına çox adekvat görmədiyim üçün mən burada adlar sadalamaq istəmirəm. Sadəcə bir gənc şairimiz var, Murad Mahir, Sumqayıtın gənc şairlərindəndir. Hətta bizim də ad çəkməyim, dövrümüzün ustadlarının belə rəğbətini
qazanmış şairdir. Hı hı. Bu şeiri əslində ona həsr eləmək istəyirəm. Daha doğrusu onun ən sevdiyi şeirdir. Şeirdir. Aha. Bunu veriliş vasitəsilə Murada həsr edirəm. Həm də Hı hı. düşünürəm ki, bu qədər ağır mövzulardan sonra bir aşiqanə şeirlə Nə gözəl. yəni çıxışımı bir qədər yüngülləşdirə bilərəm. Buyurun. Mən vüsalın əksi nəsrət güzgüsündən görmüşəm. Həm qovuşmaq yolların qəm körpüsündən görmüşəm. Bu vərəq üstündə yağdıqca mürəkkəb tək yağış, odlanan misraları mən tüstüsündən görmüşəm. O ayrılır yollar əzizim, gözlərim çəkdikcə yol, sanma təksin qəlbimin hönkürtüsündən görmüşəm. Dəfələrlə ayrılıb sonra barışdıq yar ilə, el deyir üçdəndir, mən dördüncüsündən görmüşəm. Maşallah. Daşlaşan qəlbində yarım daş yığıb daş üstünə, zindan inşa eləyirmiş hörgüsündən görmüşəm. Ey əfəndi, şeirə hicranınla paltar tikmisən. Söz qısa, hicran uzundur, ölçüsündən görmüşəm. Maşallah. Var olasınız. Allah qələmimizə bərəkət versin. Sağ olun. Həqiqətən də çox xoş oldu, gözəl bir bayram əhval-ruhiyyəli veriliş yaşadıq. Minnətdarlığımı bildirirəm. Bir daha əziz dəyərli izləyicilərimizi ürəkdən təbrik edirik. Bayramınız mübarək olsun. Və çox təəssüf ki, verilişimizin sonuna çatdıq. Bizə ayrılan vaxt artıq bitir. Ona görə də mən inşallah Tövhid bəyin bir gözəl ifası ilə sizlərlə sağollaşacağam, əziz dəyərli izləyicilər. Nə yaxşı ki, varsınız. Çox sağ olun ki, bizi izlədiniz, öz vaxtınızı bizi izləməyə sərf elədiniz. Ümid edirəm ki, inşallah bu zaman boş olmadı, boş keçmədi, faydalı oldu inşallah sizlər üçün. Növbəti verilişlərdə görüşmə ümidi ilə sizinlə sağollaşıram. Xudahafiz, Allaha əmanət olasınız inşallah. Sadəcə olaraq onu necə istifadə edirsən, hansı məqsədlə istifadə edirsən? Ki, sizin bəstəkarlıq qabiliyyətiniz də var, şeir yazmaq, bir çox ilahilərin hacətinizi, yəni orada sizə deyir pislik eləyənlərə siz yaxşılıqlarla cavab verin. Məsəl üçün, yay vaxtıdır, dənizdə, orada, burada istirahət edir. Ələmdar yeganə adam idi ki, qətiyyən qoymurdu ki, biz onu imitasiya edəyik. Keçmişlərdə qalıb xəyalatımız. Hələ keçmiş zəifsilənir, kaş o gün bugün olaydı bədənə. Bu bir şeydir. Hayf gedir əldən müqamatımız.